Salamlar, hər vaxtınız xeyir. Bu videoda mən sizə 2026-cı il MİQ imtahanında istifadə olunmuş inversiya sualının izahını verəcəm. Əvvəlcə ümumi qaydadan başlamaq istəyirəm. İnversiya ilə bağlı bəzən olur ki, 5 variantda fərqli cümlələr salırlar. Düzgün və yaxud da yanlış inversiya olunmuş cümləni tapın deyirlər, hansı ki, keçən il belə düşmüşdü. Amma ondan əvvəlki ildə eyni bu tipdə bir inversiya sualı düşmüşdü. İnversiya qaydasına əsasən biz deyirik ki, bir cümlədə bir dənə inversiya olar. O da baş cümlədə olar. Budaq cümlədə biz inversiya eləyə bilmərik. Amma əvvəlki illərdə istifadə olunmuş testdən yola çıxaraq biz artıq qeyd edirik ki, so və suchla olan inversiyalarda biraz ehtiyatlı olmaq lazımdır. Cümlənin birinci tərəfində so ya da such keçir cümlənin əvvəlinə inversiya olur. Burada bir problem yoxdur. Əsas məsələ, çaşdırıcı məsələ thatdən sonra gələn hissədir. Normalda thatdən sonra normal cümlə quruluşu davam eləməlidir. Amma biz artıq deyirik ki, əgər thatdən sonra da inversiya tələb edən bir qayda varsa da, thatdən sonra da inversiya tətbiq eləmək lazımdır. Yəni, elə variant var ki, cümlənin hər iki tərəfində, həm birinci tərəfdə so ilə suchla inversiya olubdur, thatdən sonra isə inversiya tələb edən ikinci bir qayda var. O zaman hər iki tərəfdə inversiya olmuş, yəni cümləni götürəcəksiniz. Məsələn, A variantına baxırıq ki, saçdan sonra sifət gəlibdir, hansı ki, saçdan sonra isim olmalıdır. Saç sifətlə bir yerdə, yalnız sifətlə bir yerdə cümlənin əvvəlinə keçib inversiya düzəldə bilmir. Eləcə də E variantında bu yanlışdır. B variantında görürəm so yanındakı sifətlə bir yerdə keçib cümlənin əvvəlinə və köməkçi feildə mübtədadan əvvələ keçibdir, yəni inversiya olubdur. Amma zətdən sonra reallı sözü əvvələ keçib, inversiya olmayıbdır. Bu artıq yanlışdır deməkdir. Yanlış nədədir? Əgər cümlənin əvvəlində inkarlıq bildirən bir söz varsa da, biz həmin cümlədə də inversiya eləməliyik. Ona görə B variantı yanlışdır. D variantında the storm was so intense that birinci tərəfdə normal cümlə quruluşudur, ikinci tərəfdə inversiya olubdur. Əslində inversiya olunmuş cümlə deyəndə bunu da fikirləşə bilərsiniz ki, birinci tərəfdə normal cümlə quruluşu, ikinci tərəfdə reallı əvvələ keçibdir deyə inversiya olubdur. Amma bunu da düzgün cavab kimi götürmürük. Çünki bizim daha dəqiq düzgün cavabımız var, hansı ki C variantındadır. Çünki so yanındakı sifətlə bir yerdə keçib əvvələ, cümlənin əvvəlinə və bu o deməkdir ki, biz burada inversiya eləməliyik, yəni was keçibdir mübtədadan əvvələ. Daha sonra zətdən sonra baxıram ki, inkarlıq bildirən bir söz var, reallı sözü var, hansı ki o da cümlənin əvvəlində işlənibdir. Deməli, mən mütləq ikinci cümlədə də inversiya eləməliyəm. Təkrar deyirəm, yadda saxlayırsınız. Əgər cümlənin hər iki tərəfində inversiya tələb edən bir qayda varsa, hər iki tərəfində inversiya eləyirik so və suchla olan cümlələrdə. Həmin cümlənin düzgün, yəni normal söz sırası olan variantını da burada qeyd eləmişik. The storm was so intense that we rarely have seen such weather recently. So intense keçib əvvələ inversiya olubdur. İkinci tərəfdə real əvvələ keçib yenə də inversiya olubdur deyə doğru cavab C variantıdır. Səhv eləmirəmsə imtahanda bu doğru cavab D variantındaydı. Amma bir fərqi yoxdur. Əsas odur ki, qaydanı bu formada tətbiq eləyəsiniz. Çünki artıq ikinci dəfədir ki, eyni qayda MİQ imtahanında düşür. Bundan sonraki imtahanlarda sizə uğurlar arzu edirəm. Ümid edirəm ki, əziyyətinizin nəticəsi olan o yüksək balı hər zaman ekranda görərsiniz. Sağ olun, salamat qalın.